Azərbaycanın 44 günlük vətən müharibəsində qalibiyyəti hələ də müzakirələrə səbəb olur. Bir sıra politoloqlar, hərbi ekspertlər və eləcə də müxtəlif xarici medialar Bakıda keçirilən zəfər paradından danışır. Kimi bunu həzm etmir, kimi isə qələbəni qəbul edib haqq qazandırır. Solovyov Live verilişində zəfər paradından danışan rusiyalı jurnalist və hərbi müşahidəçi Mikhail Xodorionok deyib ki, Azərbaycanın zəfər paradını keçirməyə haqqı çatırdı. Парад, конечно, это в первую очередь демонстрация военной мощи государства. Əgər parad hansısa dövlət bayramı günü və yaxud da başqa əlamətlər gündə keçirilirsə, bu zaman dövlətin hərbi gücü nümayiş olunur. Amma dekabrın 10-unda keçirilən parad silahlı münaqişədə, 44 günlük müharibədə Azərbaycanın qalibiyyətinə həsr olundu. Azərbaycanın suveren dövlət olaraq belə parad keçirməyə tam haqqı çatır. Paradın prosedur olaraq necə keçirildiyinə gəldikdə isə bilirik ki, ermənilərin təzə və sıradan çıxmış texnikaları nümayiş olundu və s. Amma hər hansı bir ölkə bu cür parad keçirməyib. Düzdür, burada xırda məqamları qeyd etmək, müxtəlif fikirlər söyləmək, fərqli qiymət vermək, nəyi necə edib etməmək barədə müzakirə aparmaq olar. Lakin faktları danmaq olmaz. Azərbaycanın silahlı qüvvələri bu müharibədə qalib gəldi. Onlar zəfəri dadlılar. Вооруженные силы Азербайджана победили в этой войне. Они почувствовали вкус победы. Бәле, Азербайджан о өлкәләрдәнди ки артык өз проблемләрне өзү хәл итмәк иктидарындады. Хәм сиясәт аренада, хәм дә дөйш мәйданында өз гүҗүне, хәм рәлийне göstәрәрәк буны бер дәһа субут итте. Гүнай Намазова, Баку ТВ.